Şuşa yolunun genişlendirilerek ikinci texniki dereceye uygun inşası devam etdirilir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən verilən xəbərə görə Zəfər yolu boyunca tikinti işlerinin birinci mərhələsi yekunlaşdırılıb. Cəmi 2 ay ərzində sözü gedən yol genişlendirilib, yeni torpaq yatağı inşa edilib. Artıq Zəfər yolu ilə rahat gediş-gəliş təmin olunub. Bu ilin sentyabr ayına dək isə yolun tam olaraq iki hərəkət zolağı enində asfaltlanaraq istifadəyə verilməsi nəzərdə tutulur. Qeyd edək ki, Prezident İlham Əliyev Şuşaya səfəri zamanı 101,5 km uzunluğa malik bu yolu Zəfər yolu adlandırıb.